Real Təhlil İnformasiya Mərkəzi və Nizami Gəncəvi Beynəlxalq Mərkəzi arasında əməkdaşlıq memorandumu imzalanıb. İki mərkəz arasında birgə əməkdaşlıq üzrə fəaliyyət proqramı olan sənəd məlumat və təcrübə mübadiləsini nəzərdə tutur və kütləvi informasiya vasitələrinin fəaliyyət sahəsinin daha da inkişaf etdirilməsinə yönəlib. Memoranduma əsasən tərəflər müxtəlif ictimai, beynəlxalq iqtisadi və başqa məsələlər üzrə mütəxəssislərin cəlb edilməsi, aktual məsələlərlə bağlı informasiya mübadiləsi, birgə konfrans, seminar kimi tədbirləri təşkil etmək, bu tədbirlərin informasiya mübadiləsini təmin etmək və digər sahələr üzrə ortaq fəaliyyət göstərəcəklər.